Salam əziz xanımlar, hər vaxtınız xeyir olsun. Bugün sizlərlə çox dadlı, çox yumuşaq süd çörəyi resepti paylaşmaq istəyirəm. Xanımlar, bu reseptlə hazırlanan süd çörəyi doğrudan dadlı olur və yumuşaq olur. Və ən əsası bir neçə gün onu saxlamaq mümkündür. Çox yumuşaq olur, yəqin videoda da çörəyi əlimə alarkən o yumuşaqlığı hiss etdiniz. İndi isə keçək resepti xanımlar, bir qabın içərisinə 2 stəkan ilıq süd əlavə edirik. Südümüzü əlavə etdikdən sonra üzərinə bir yemək qaşığı quru mayanı əlavə edirik. Dolu olmayan xanımlar mayanı əlavə edirik və yarım stəkandan bir barmaq və yaxud iki barmaq yuxarı olan, çox olan şəkər tozunu əlavə edirik. Bunu da öz istəyinizə görə nizamlaya bilərsiniz. Şirinliyi adətən süd çörəyi bilirsiniz ki, xanımlar kəm şirin olur. Yarım stəkan duru yağ götürdüm və üzərinə yarım stəkan kərə yağı, əritdiyim kərə yağını əlavə etdim. İkisini bir stəkanın içərisinə və əlavə edirəm xəmirə. Nəticədə bir stəkan yağ alındı. Onun yarım stəkanı duru yağ, yarım stəkan əritdiyim kərə yağıdır. Və üzərinə bir deməli paçka vanilin əlavə etdim. Və bir çimdik duzu da əlavə etməyi unutmayın xanımlar və qarışdırırıq. Qarışdırdıqdan sonra bir çay qaşığı sarı kök əlavə etdim. Bu da sizin istəyinizə bağlıdır. İstəsəniz biraz az da əlavə edə bilərsiniz. Bu əlavə etdiyim isə xanımlar cirə idi. Biz ümumiyyətlə süd çörəyini cirə və yaxud da raziyana qatırıq. Onda çox dadlı olur. Yəni, bizim ailə bu cürə sevir. Siz istəsəniz, qatmayan da bilərsiniz. Və videoda gördünüz ki, mən bir yumurta və bir yumurtanın ağını əlavə etdim və qarışdırdım. Sarısını isə üzəri üçün saxladım. Bir yumurta bütöv və bir yumurtanın ağını əlavə etdim. Sarısı üzəri üçün ayrıldı. Sonra xanımlar, 7 stəkan undan istifadə etdim. Onu qeyd edim ki, mən əvvəlcə ehtiyat olaraq 6 stəkan un ələdi mələkdən keçirdim və xəmiri yoğurdum. Sonra gördüm ki, durudu, yenidən 1 stəkan əlavə etdim və nəticədə 7 stəkan undan istifadə etdim. Mən hər dəfə qeyd edirəm ki, mən xəmirə deməli, hazırlayanda unu həmən dəqiqə ələkdən keçirirəm. Yəni, əvvəldən əliyib qablara yığmıram. Və görürsünüz, 6 stəkanından necə duru alındı, ona görə mən yenidən 1 stəkan əlavə etdim. Və davam edirəm xəmiri yoğurmağa. Və sonra burada bir yüngül qəza baş verdi, üzr istəyirəm və keçirik xəmiri yoğurmağa. Mən bilirsiniz ki, masada yoğurmaq mənə daha rahatdır. Bir neçə dəfə bunu da qeyd etmişəm və xəmirimizi yaxşı-yaxşı yoğururuq. Və içərisində raziyana və yaxud da cirə olduğu üçün deməli, ətri bütün evi bürüyür xanımlar. Ümumiyyətlə, mən düşünürəm ki, südlə yoğrulan xəmirlər, yəqin siz də məndən razılaşarsınız ki, çox ətirli olur. Və xəmiri yoğurmağa davam edirəm. Xəmiri yaxşı yoğurduqdan sonra yoğurduğum qaba biraz un əlavə edirəm və xəmirimizi 1 saat mayalandırırıq xanımlar. Təxmini 1 saat mayalandırırıq xəmiri. Və budur, 1 saat keçdi və xəmir necə də gözəl mayalandı, ətri yenə də bütün evi bürüyüb, hələ bişməyibdi və masanın üzərinə görsünüz necə yumuşaq və rahat xəmirdir. Masanın üzərinə yenidən xəmiri əlavə edib 3 gündə hazırlayıram. Əvvəl xanımlar 4 gündə istədim hazırlayım. Adətən mən 3 gündə hazırlayıram. Bu dəfə 4 gündə hazırlamaq istədim, amma gördüm ki, çox balaca olur kündələr. Ona görə yenidən 3 kündə ilə həmən kündələrə əvəz etdim. Və nəticədə 3 gündə deməli, süd çörək hazırladım. Və mən belə bir formada etdim, xanımlar. İstədiyiniz forma verə bilərsiniz. Ola bilər yumru bişirəsiniz, dairəvi formada. İstərsəniz kvadrat bişirə bilərsiniz. Təbii ki, bu sizin istəyinizə bağlıdır. Və yağladığım listlərə yerləşdirirəm. 3 ədəd deməli, süd çörəyimizi, kündəmizi daha doğrusu. Və gerisini indi izah edəcəm. Bax, bu cürə mən edirəm uzun sov formada və budur, artıq yağladığım listlərə yerləşdirdim və onu da qeyd edim ki, xanımlar, 20-25 dəqiqə bu kündələr gəlməlidir. Üzərini örtdüm və 20-25 dəqiqə xəmirlərimiz, yəni kündəmiz daha yaxşı gəldi və sonra üzərinə yumurta sarısı çəkirəm və onu da qeyd edim ki, əlinizlə çox basmağa ehtiyac yoxdur. Yüngülvari forma verə bilərsiniz, nəsə bir müəyyən yerlərdə düzəliş edə bilərsiniz, amma əlinizlə çox basıb onun o deməli, köpünü yatızdırmayın və
çəngəllə istədiyiniz bəzəyi verə bilərsiniz və müəyyən yerlərdə bu cürə mən dəliklər də açıram ki, bişəndə xəmirimiz, çörəyimiz daha doğrusu qabarmasın və içərisində müəyyən belə boşluqlar qalmasın. Ona görə 180 və 170 dərəcəli, yəni baxır sizin sobanıza, bişirirsiniz üstü qızarana qədər xanımlar. Amma sobanı əvvəlcədən isitmək lazımdır təbii ki. Görün necə yumuşaq süd çörəkləri alındı. Və mən indi istidir süd çörəyi, amma yenə də bölüb sizə göstərmək istəyirəm. Ona görə isti olduğu üçün bıçaq vurmadım, ovxalanır onda. Soyuyandan sonra isə rahat dilimləmək mümkündür. Baxın, necə yumuşaq süd çörəyi alındı. Hazırlayacaq hər kəsə nuş olsun xanımlar. Məsləhət görürəm bu reseptlə hazırlayasınız. Həqiqətən dadlı, ətirli deməli, süd çörəkləri alınır. Hər birinizə hazırlayacaqsınızsa nuş olsun. Hələlik.